Ermənistan konstitusiyasında əfsuslar olsun ki, hələ də qonşu dövlətlərə, o cümlədən Azərbaycana qarşı ərazi iddiaları qalmaqdadır. Ceyhun Bayramovdan açıqlama. Kiyevdə uşaq xəstəxanası raketlə vuruldu. 30-a yaxın ölü, 100-dən çox yaralı var. Doğma Bakının yad binaları. Tarixi tikililərdə təmir işləri necə aparılmalıdır? Xəzərin sahillərində balıqların kütləvi ölümünə səbəb nədir? Binəqədi rayonunda ödəmə terminalını oğurlamağa cəhd. Şübhəlilər saxlanıldı. Hər vaxtınız xeyir olsun. İTV Xəbər efirdədir. Studiyada Aydan Şıxəliyevadır. Prezident İlham Əliyev 3 rayona icra hakimiyyəti başçısı təyinatları ilə bağlı sərəncamlar imzalayıb. Sərəncama əsasən Adil Abışoğlu Əliyev Bakı şəhəri Suraxanı rayonu icra hakimiyyətinin başçısı təyin edilib. İndiyə də həmin vəzifədə olan Əziz İmranoğlu Əzizov isə Beyləqan rayonu icra hakimiyyətinin başçısı təyin olunub. Dövlət başçısının digər sərəncamı ilə Sahir Poladoğlu Məmmədxanov isə Qusar rayonu icra hakimiyyətinin başçısı təyin edilib. Ermənistan konstitusiyasında əfsuslar olsun ki, hələ də Azərbaycana qarşı müddəalar qalır. Biz qarşı tərəfdən bu istiqamətdə addımlar atmaqlarını gözləyirik. Bu fikirləri Xarici İşlər Naziri Ceyhun Bayramov bildirib. Nazir qeyd eləyib ki, hər iki ölkə liderinin razılaşmasına əsasən Xarici İşlər Nazirlərinə həvalə olunan sülh danışıqları müxtəlif istiqamətlərdə davam etdirilir və Azərbaycanın mövqeyi çox açıq qeyd olunub. İyun ayının sonunda biz Ermənistan tərəfinə artıq sülh müqaviləsinin 10-cu redaksiyasını qarşı tərəfə göndərdik. Mən onu qeyd edə bilərəm ki, sülh müqaviləsinə gəldikdə, sülh müqaviləsinin mətninə gəldikdə, orada həqiqətən də açıq sualların sayı xeyli məhdudlaşıb. Bir o qədər çox deyil. Ancaq biz eyni zamanda bilirik ki, bu mətn və sülh müqaviləsi qeyd olunan məqamlardan əlavə, Ermənistan əsas qanununda, Ermənistan konstitusiyasında əfsuslar olsun ki, hələ də qonşu dövlətlərə, o cümlədən Azərbaycana qarşı ərazi iddiaları qalmaqdadır. Bu nəinki Ermənistan konstitusiyasında, bir sıra digər normativ hüquqi aktlarda da öz əksini tapıb Ermənistanda. Ancaq təbii ki, bunun əsası ən böyük problema səbəb məhz Ermənistan konstitusiyasıdır və biz qarşı tərəfdən bu istiqamətdə əməlli addımlar təbii ki, gözləyirik. Davam edirik. Xəzər dənizinin Hövsan və Türkan qəsəbələri ərazisinə düşən sahillərində balıqların kütləvi ölümü qeydə alınıb. Elm və Təhsil Nazirliyinin Zoologiya İnstitutunun Hidrobiologiya Laboratoriyasının müdiri Süleyman Süleymanovun sözlərinə görə balıqların kütləvi ölümü suda həll olan oksigenin miqdarının qeyri-optimal səviyyəyə dək azalması və suyun çirklənməsi ilə bağlıdır. Bir neçə gün bundan qabaq temperatur suda, eləcə də havada yüksəldiyinə görə sahiliyyəni ərazilərdə suyun temperaturu yüksəlir. Burada suyun temperaturu yüksəlində istəsmən burada nə olur, oksigenin miqdarı suda azalır. Və eləcə də çirklənmə zonu hesab edildiyinə görə sahilə gələn balıq körpələri, mən dəfələndirəm, bu balıq iri balıqlar deyil, körpələri həmin ərazi gəldi, kütləvi şəkildə qırılır. Niyə görə? Oksigen çatışmır və çirkli suya rast gəlir. Və onlar artıq həmin bu şey, vəziyyətə dözə bilmir, kütləvi şəkildə qırılır. Cəlilabadda fərdi yaşayış evi yanıb. Hadisə Göytəpə şəhərinin Qurtuluş küçəsində Sabir Əliyevə məxsus evdə baş verib. Evin damından başlayan yanğın tez bir zamanda genişlənib. Hadisə yerinə Göytəpə ilə yanaşı ətraf ərazilərdən də yanğın söndürənlər cəlb edilib. Onlar alovun digər ərazilərə keçməsinin qarşısını alıblar. Hadisə zamanı evin dam hissəsi tamamilə yanaraq yararsız hala düşüb. Yanğının qısa qapanmadan baş verdiyi ehtimal edilir. Faktla bağlı araşdırma aparılır. Tarixiliyə sadiqlik yoxsa yeniliklərə açıq olmaq. Paytaxtın Səid Rüstəmov küçəsində sakinlər yaşadıqları binanın təmir bərpa işləri adı altında tarixiliyinə zərər vurulacağından narahatdılar. Üstəlik işlərin başlamasından proses zamanı xəbərdar olublar. Mütəxəssislərin də məsələyə münasibətini öyrənmişik. Tarixi tikillərdə təmir işləri hansı formada aparılmalıdır? Süjetdən biləcəyik.
Hətta hansısa ağartma işləri filan varsa, bu məhz layihədən çıxmadan apardı. Amma təəssüf ki, bugün bu işlər bir çox səbəblərdən layihə əsasında aparılmır. Elə ortalığa çıxarılmayan layihələrdir ki, hər ötən gün bu və ya digər memarlıq nümunələrimizi tarixə qovuşdurur. O ki, qaldı sözü gedən binalara, onlarla bağlı verilən vədlərə nə qədər sadiq qalındığı işlər bitdikdən sonra bilinəcək. Lamiyə Xəqani qızı Zaur Ağamir, Anar Ağazadə, İTV Xəbər. Binəqədi rayonunda marketlərdən birindən ödəmə terminalını uğurlamaqda şübhəli bilinən əvvəllərdə məhkum olunan şəxslər saxlanılıblar. Daxili İşlər Nazirliyinin məlumatına görə qabaqcadan əlbir olan 3 nəfər gecə saatlarında marketin qapısını sındıraraq içəridə olan ödəmə terminalını uğurlayıb. Həmin şəxslər məsuliyyətdən yayınmaq üçün daha əvvəl başqa bir avtomobilə məxsus dövlət qeydiyyat nişanını uğurlayaraq dəstə üzvlərindən birinin maşınına bağlayıblar. Şübhəlilərdən biri isə kənardan müşahidə apararaq marketin bağlanma saatı barədə məlumat verib. Hadisədən dərhal sonra ərazidən qaçan şəxslər avtomobilləri ilə qəzaya düşüblər və ödəmə terminalını maşının yük yerində qoyaraq uzaqlaşıblar. Onlar barədə həbs qəti imkan tədbiri seçilib, faktla bağlı araşdırma aparılır. Rusiya Silahlı Qüvvələri Kiyevə geniş miqyaslı raket hücumu həyata keçirib. Nəticədə uşaq xəstəxanasına ciddi ziyan dəyib. 30-a yaxın ölü, 100-dən çox yaralı var. Kiyev meri Vitali Kliçko qurbanların sayının artacağını istisna etməyib. Kiyevdəki uşaq xəstəxanasının Rusiya qüvvələrinin hücumundan sonraki vəziyyəti. Zərbələr nəticəsində xəstəxana ciddi zərər görüb. Ölən və yaralananlar var. Hər kəs dağıntılar altında qalan insanların xilası üçün səfərbər olub. İndi biz Kiyevə ən böyük hücumlardan birini görürük. Oxmatet uşaq xəstəxanası atəşə tutulub. İndi işçilər dağıntıları təmizləmək üçün əllərindən gələni edirlər. Şəhərin başqa yerlərinə də mərmilər atılıb. Ölən və yaralananların sayına bağlı hələ dəqiq məlumatımız yoxdur. Çünki iş hələ də davam edir. Biz uşaqları şəhərimizdəki digər xəstəxanalara yerləşdirmək üçün əlimizdən gələni edirik. Uşaqların valideynləri isə baş verənlərdən qorxuya düşüb. Biz çox qorxduq. Həmin vaxt mətbəxtə yemək yerdik və qəflətən hər tərəf qaraldı və dəhşətli partlayış oldu. İnsanlar qaçdılar. Birinci mərtəbəyə düşdük. Çox qaranlıq idi. Uşaq çox idi. Hamı qışqırırdı. Divarların titrədiyini eşitdik və anladıq ki, yaxınlıqda partlayış olub. Mərtəbəmizdə nə olduğunu bilmədik. Həkimimiz dedi ki, hələ geri qayıtmamalıyıq. Bəlkə də bütün uşaqlar çölə çıxa bilməyiblər. Ukraynanın Səhiyyə Naziri xəstəxanaya dəymiş ziyanla bağlı açıqlama verib. Reanimasiya və əməliyyat otaqları, onkologiya şöbəsi zərər görüb. Ayrıca bir bina da dağılıb. Yardıma ehtiyacı olan hər kəsi başqa xəstəxanalara yerləşdiririk. Kiyevli yanaşı Dnepr, Krivoy Rog, Slavyansk və Kramatorskda zərbələrə məruz qalıb. Ukrayna prezidenti Volodymyr Zelenski bildirib ki, Rusiya ordusu Ukrayna ərazisinə 40-dan çox raket atıb. Nəticədə yaşayış binaları və infrastruktur obyektləri zərər görüb. Ukrayna hərbi hava qüvvələrinin məlumatına görə zərbələr ballistik və qanadlı raketlərlə endirilib. Bütün ölkə ərazisində hava həyəcanı siqnalı verilib. Amerika Birləşmiş Ştatlarında küçədə keçirilən şənliyə silahlı hücum olub. Michigan ştatında qeydə alınan insident nəticəsində 2 nəfər ölüb, 19 nəfər yaralanıb. Polisin yaydığı məlumata görə atışmanı törətməkdə şübhəli bilinən şəxs hələ ki saxlanılmayıb. Faktla bağlı araşdırma aparılır. İndoneziyanın Sulavesi adasında son günlər yağan şiddətli yağış qanunsuz fəaliyyət göstərən qızıl mədənində sürüşməyə səbəb olub. Nəticədə 12 nəfər ölüb, 18 işçi itkin düşüb. Fövqəladə Hallar Departamentindən verilən məlumata görə aramsız yağış və yolların palçıq olması səbəbindən sürüşmə baş verən əraziyə texnika ilə yaxınlaşmaq mümkün deyil. Xilas edicilər hadisə yerinə çatmaq üçün təxminən 20 kilometr yolu piyada qət etməli olublar. Hazırda 164 xilas edici
hadisə yerində axtarış işləri aparır. Qeyd edək ki, İndoneziyada mayda başlayan muson yağışlarının səbəb olduğu daşqın və torpaq sürüşmələri nəticəsində indiyədək 70 nəfər ölüb. ETV xəbərə baxırsınız. Çinin Azərbaycana investisiya qoyuluşu 1 milyard dollara yaxınlaşıb. Bunu İxracın və İnvestisiyaların Təşviqi Agentliyinin icraçı direktoru Yusif Abdullayev Bakıda keçirilən Şanxay Əməkdaşlıq Təşkilatı nümayiş zonası Azərbaycanda logistika və ticarətin təşviqi konfransında deyib. Bildirib ki, bunun təxminən 754 milyon Amerika Birləşmiş Ştatları dolları neft-qaz, 176 milyon Amerika Birləşmiş Ştatları dolları isə qeyri-neft-qaz sektoruna yatırılıb. Tədbirdə iştirak edən Çin Azərbaycandakı müvəqqəti işlər vəkili Din Tao isə Çin-Azərbaycan iqtisadi göstəricilərinin rekord həddə çatdığını vurğulayıb. Tədbir çərçivəsində iki ölkə arasında iki tərəfli sənədlər də imzalanıb. Biz düşünürük ki, Skoda'nın dəstəyi ilə biz Azərbaycan-Çin arasında həm tranzit, həm ümumiyyətlə yük daşımaların artımı, eyni zamanda da məhsullarımızın ithal ixrac əməliyyatlarını artıra biləcəyik. Bildiyiniz kimi Çində ticarət nümayəndəliyimiz çox fəaldır, çox aktivdir. Onların vasitəsilə, kömək ilə biz Çinə qeyri-neft qaz məhsullarının ixracını hər il artırırıq, eyni zamanda investisiyaların cəlb olunması. 2023-cü ildə iki ölkə arasında ticarət dövriyyəsinin dəyəri 43,5% artaraq 3,1 milyard Birləşmiş Ştatlar dollarına çatıb. Çin ilə Azərbaycan arasında əlaqələr yüksələn xətlə inkişaf edir. Onlar arasında münasibətlər zamanın sınağından keçib. Hazırda iki ölkə arasında əlaqələr ən yüksək səviyyəyə çatıb. Region məktəbliləri üçün Yaşıl Dünya naminə həmrəyli ili yay düşərgəsi keçirilir. 5 gün davam eləyəcək düşərgədə Qazax, Tovuz, Axstafa və Şəmkir rayonlarından olan 8-9-cu siniflərdə təhsil alan şəhid və vətən müharibəsi iştirakçısının övladları iştirak eləyir. Düşərgə vasitəsilə bir qrup şagirdə iqlim dəyişikliyi, ekologiya və digər mövzuda yeni biliklər vermək, onlara praktik olaraq təbiətin mühafizəsi, tullantılardan effektiv istifadə yollarını öyrətmək hədəflənib. İyulun 12 İkisində yekun tədbirdə iştirakçılara göstərdikləri fəallığa görə müxtəlif hədiyə və sertifikatlar təqdim ediləcək. Qeyd edək ki, düşərgə Ada Universiteti, Universitetin Qazax Mərkəzi və Regional İnkişaf İctimai Birliyinin birgə təşkilatçılığı ilə baş tutub. Balalarımız şahid ailələrin övladlarıdır. İlk yay düşərgəmiz Yaşıl Dünya naminə həmrəylik ili çərçivəsində keçirilir və əsas məqsədi balalarımızda, gənclərimizdə ətraf mühitə sevgi duyğusu aşılatmaq, onun qorunması üçün hansı bilik bacarıqlar lazımdırsa bunları uşaqlarımıza aşılamaq və ümumiyyətcə onlar üçün 5 gün ərzində həm maraqlı, həm əyləncəli, amma eyni zamanda da təhsil proqramını təşkil etməkdir. Və sonda Cəlilabadda 3 ildir araşdırılan qədim yaşayış məskəni Paşatəpə abidəsində ilk dəfə olaraq qədim kənd qalıqları aşkar edilib. Çiğ kərpicdən inşa edilmiş yaşayış evlərində həm də dini ayinlərin icra edilməsi üçün xüsusi yerlər də üzə çıxıb. Ətraflı əməkdaşımız Rəhman Məlikov danışacaq. Cəlilabadda Paşatəpə qədim yaşayış məskənində qazıntı işləri aparılır. Tarixi ərazi rayonun Cəfərxanlı kəndində yerləşir. Qazıntılar zamanı bu il ilk dəfə olaraq ərazidə Neolit kəndi aşkarlanıb. Bu kəndin əsas özəlliklərindən biri isə evlərin çiğ kərpicdən inşa olunmasıdır. Ərazidə çoxsaylı yaşayış evlərinin qalıqlarının üzə çıxması burada məhəllənin olduğunu deməyə əsas verir. Bu qazıntılar nəticəsində biz iki yaruslu dulus kürəsi aşkar etmişik. Ondan başqa kvartal aşkara çıxartdıq, Neolit kəndinin kvartalını. Aşkara çıxartdıq, bu çiğ kərpişlərdən ibarəti evlərdir, dairəvi formalı evlərdir. Həmən kərpişlərin eni 22-25 cm arasında, uzunluğu isə 42-48 cm aralığında dəyişilir. Bundan başqa, həmən kvartalda dini ayinlərin icrası üçün bir otaq aşkara çıxarılmışdır. Burada ilk arxeoloji qazıntılara 2022-ci ildə başlanılıb. Ötən il tapılan nümunələrin üzərində aparılan tədqiqatların ilkin nəticəsi də artıq məlumdur.
apardığımız mineraloji ve kimyevi analizlerin nəticəsində biz hemen taşların Marion olduğunu öğrendik ve Marion taşlara bu ilde kazıntıda rast geldik. Böyle bir taşların aşkara çıxarılması ilk defa Paşatepe abidəsində qeyd alınmıştır ve məlumdur ki bu taşlar kvarts tipli kvars taşlarıdır. Azərbaycanda kvars qumu yataqları var. Yalnız kvars taşlar yoxdur. Kvars qumu yataqlarında 0,5% dəmir. Kvars taşlarında isə 1,5% dəmir olur. Tarixçilər hesab edirlər ki, tapılan nümunələrin araşdırılması Muğan mədəniyyətində erkən əkinçilik, sənətkarlıq, eləcə də digər sahələrlə bağlı maraqlı məlumatları üzə çıxara bilər. Xatırladaq ki, Paşatəpə yaşayış məskəni eradan əvvəl 6-cı minilliyin birinci yarısına aid edilir. Bu saatlik bu kadar. Sağ olun, salamat kalın.